Hüseyin o Nəsim Vaqif oğlu, Aksava rayonunun Eynalı kəndinə adam olmuşam. 25 yaşım var, ali təhsilliyəm. Və Nəsimi nəyəcək? Bu dişimlə bu armatura əyəcəm. Dişinlə nəyəcəksən? Özünüz yoxlaya bilərsiniz bilən işdə. Yo, armaturu mən bilirəm, amma yandakılar kömək eləməyəcək. Kömək eləyəcəklər, mən dişimlə əyəcəm aşağı. Və indi o dişi ilə armaturu əyəcək hal-hazırda. Diqqətlə baxırıq. Sen ne varsan? Ha? Ne ineceksen? Ne ineceksen onu ile. Bu tabletkada adam oturacak, onu dişimde saklayacağım. Sakla. Kabağın kesmeyin, kameranın kabağını kesmeyin. O dişinde saklayır insanı tablette. Kardeş. Alkışlayalım da alkışlayalım. Niye durmuşsun? O bir tane söz var. Senin Allah hiç kimi senin dişine salmasın. Allah razı olsun. Ben dişimle 3 tane vagon sevmişim. Allah mənim qeyri-adi istedadlarım çoxdur. 4 dənə vaqon çəkmək fikrim var inşallah. Onda biz səni Bakıda gözləyirik və sən vaqonları qoşacaq daldala. O vaqonları dişinlə çəkəsən. İnşallah Allahın köməyi ilə. İnşallah. Alqışlayırıq onu.